Alimlər beynimizin istək nöqtəsini tapıb. Sensasiyon tədqiqat Washington Universiteti Tibb Mərkəzinin alimləri tərəfindən həyata keçirilib. Onlar beynin qərar vermə alqoritmlərinin nevroloji dövrə və beynin dərinliklərində yerləşən kiçik struktur olan Hannibula vasitəsilə həyata keçdiyini aşkar edib. Amerika alimlərinin tədqiqatının məqsədi kognitiv mükafatların mənbəyini, yəni insanın lazımi informasiyaya çıxış əldə edərkən sevinç hissiyat mexanizmini müəyyən etmək olub. Məlum olub ki, müəyyən informasiyaya olan istək qərar qəbul etmə prosesinə əhəmiyyətli dərəcədə təsir edir. Qeyd edək ki, tədqiqat 824 könüllü arasında keçirilib.